Senin fikrin nedir? Bak o günü değildin. Dayaktan danışırdın. Senin fikrim odur ki bu işe son koysun. Neler koyak buna şey? Bu banditleri zaten ne bileyim tapmak. Banditleri bırak meşide gidildirir, sen kızıştırır üstümüze sarsın. Nece eyleyeyim bunu? Banditler indi çıkmırlar cemaatin içine. Önce oralar da korkurlar, bilerek satılacak. Onlar ortaya çıkmırlar. Yazık adamsan, git bir şeyle meşgul ol da, avtomatı yere koyun da, bes, tutarın avtomatı. Benim elimden kim? Avtomatla tutarın. Kim eline avtomatı alsa, onu yakın bilin ha. Avtomatla da öldüreceğiz sizi. Öyle ben onu aradım. Bak yaşlı. Köçüp gelirsin iyi, yoksa yok. Yok. Harak demeli köçüm. Böyle işlemeyeceksiniz. Böyle ya köçüp gideceksiniz, yaktaki köçmeseniz öldüreceğiz sizi. Benden öter fergi yoktur. Ne Yerevan beni pulsuz. Şey verir ne Azerbaycan'a gerek bu elden işleyen ben de. Ay sağ ol, bak hele de olmalıdır. Kazanırım. Başka şey olmamalı. Bak şu nefer saklayalım özüm. Sen Bakı'daydın da yok başına gelmişsin. Sungayt'tan. Evet. Öyle Sungayt'tan ne geldirdin buraya? Niye çıktın Sungayt'tan? Ha? Hakkı sırtında ha? Sungayt'ın evvelsine gelipsen, gelipsen Sungayt'ın evvelsini burada Azerbaycanlardan çıkarsan ha? Yok. И получится. И получится. Ай, дед. Ай, пис адам. Ай, ай, пикри я термен. Дед, о, чурайни е, да? Автомат алма, мин алма. Не не ве, мусульманнар сана. Чурайнизи и везумиза да хор бакыс. Нейзи сани ки? Не тутула сана, автомат? Ки магазин автомата? Сора? Шел. Сора? Мина, грана. Мина, грана. Хелев истинтанда, буни кизляди. Biz raportları almamışdı, hələ izlədirdi ki, güya bir tək avtomatdır. Ondan sonra müəyyən idi ki, mina da var bunda, granat da var. Bunu bayırıq, buyunuz olmaz. Hə, nə deyib, bax, Azərbaycanlı, bax, səndir, baba, bu kişi Azərbaycanlıdır. Bu Azərbaycanı səniyəyir, bə. Hə, bir yəftə, dəşmiyirsiniz. Hani o, bəyəqləri deyildi, neyləmişəm. Bəyəqlə görün. Beş hatırlanma. Bir buna bax. Bir sifətinə bax. Xəstəxanaya, sən xəstəxanada öləcəksin. Sən indi özünü pis eləyirsən, qorxundan titriyirsən. Saqqal. Əcdahaya dönmüşdün əlində avtomat olanda. Hani o Daniliyanı çıxardı. Hani o Daniliyan? Gəl bura görün. Buna bax. Gəl buna gir, gəl bura bax. Ah, saqqal. Utanmırsan. Utanmırsan, karabinlə gedib körəyini yedə. Çexoslovakiyadan bronebojnı patronlar alır. Çexoslovakiyanın bronebojlu patronlarıyla bayanların o bronevikini vurub deşirlər. Ha kişi, kətçi adamsan, yazıq. Git kürəyini qazan, nəfsdi. Ha, zavat eləyəcəksən, eləməsən səni it kimi öldürəcək. Həddin var, eləməyədin də zavatla. Avtomat, ne deyəcəkdir? Sən mənə çox sağ ol deyən ki, avtomatla çürürsə sənin başını tekrar. Görünür ki, görünür o bizim səhvimizdir. Buna baxdır, gəl buna görürsün. Aksakalları bu. Bu aksakalı bu. Sen kişi müəllimsən, yoksan. Allah kəsin o ermənini, Allah telini qırsın o ermənini ki, müəllimi budur. Bayevik adı. Ha kişi, bir ayağın buradadır, bir ayağın ki oradadır. Ha düzdür. Ha erməni, nə aparacaqsın bu dünyada? Bir qarış torpaqda basıracaq, ey səni. Hər şey bizdən. Hər şey bizdən, susun. Azərbaycan xalqından hər şey bizdən. Bəsdir. Bir nəsrin atsaq qalırsa, ne utan? Bəsən eləyənə sonra uşaqlar ne deyəcək? Deyəcəyəmirsən, gör necə sakit olursan, əcdaha idi mi? Səni tutanda əcdaha idi mi? Başında da şiləp olaydı məncə sənin. Həmən sənsən, yox şiləp alır. Gəl o şiləpanı avtomatla, yara bizim uşaqlar avtomatla sənin şiləpanı deşiydilər. Əcdaha edirəm. Eyləməmişsən, gör sakitdir. Əlbəttə gələməyəcəksən. Əlində avtomat yoxdur, sakitdir. Hələ o invalidi bax, bir dənə, gəl qabağa. Hələ o invalid? Bu, bir dənə invalid. Bir meşok ondan patronu da tutulur, bayaq bir patron. Həşi, həkişi, həy invalid. Gəl bura, həy. Həy, bir özünə bax. Bir sifətinə bax, əbəd bax da olur. Bir meşok səndən patron boya privat qırana tutulur. Həy, balda. Şöyle boyu fikir verirsen, ne avtomat bunundu, ne pulemetler bunundu, ne granatlar bunundu, ne minalar bunundu. Bir meşhur patron tutmuşum bunda, bayavoy patronlar. Ha ne diyorsun?
Şu kardeş adı bunu... Romakran yıl da, Neominerji. Bravo. Hay kardeş. Tut kardeş gelin. Yok lan, işin o atı doğru. Estağfurullah. Я ничего не знаю. Ничего не знаю. Пешок боеприпасу тебя поймали. У тебя в руках. И ты говоришь, какой ты спокойный, я сейчас. Когда у вас автомат бывает на руках, автоматлар elinde olanda ejderhaya dönürler. Şimdi tüyok cücesine dönürsen danışmak ola bak. Ha, bu da yol kesendi. Yolda mutlular banditliği eleyende. Buna bak. Bu yazıra bak. Bu bana bak. Haydi kürenizi ben olumdan el çekin. Ayak köpeği şu an. Bes bize çekin. Atek mehaletinin bütün o erazinin Atek'ti, Umutlu'du. Uzun müddet oralarda kalkos sədir olub, oranın axtar kalır. Bu buradan görmüşsün. Sən nə demək istəyirsən, deyən görək. Sənin o bank farmira var ya, deməli Atek Qarabağda ən böyük kəndlərdən biridir də. Atek böyük kəndlərdən. Böyük kənddir. Mən elə istəyirəm demək ki, biz nə etmişik bizim canımızda. Aha. O, səhv olub, o düzgün deyil. İndi biz öz cəmatımıza gərək, deyək, başa salak. Səhvinizi boynunuza salırsınız, yox? Səhvinizi boynunuza. Başa düşürsünüz, yox? Tut bunun qulağından da, bak tut. Əlini uzat, qaldır görün. Qaldır əlini, tut bunun qulağından. Tut qulağından. Dönün ki, o boy olur, belə eləmə. Özü, bak, belə çək. Mən bilirəm. O bir səhvində tut onun bayevikin qulağından. Bak, belə. Belə eləməlisin. Belə eləməliyim. Ha, belə eləməlisin. Belə eləməliyim. Hani, gəl bura sən de. Sənə gəl o birilərin, sənə qalxa sədirsən. Sən de tut, bak, bu kooperatifi sədir. Hani o? Hani o kooperatifi sədir? Gəl buyurun. Tut bunun qulağından. Tut qulağından, çək bir an küçük yerləmə. Ondan sonra hansıdır? Gəl bura görürsün, bu deyil. Ha, bura gəl, avtomatdır, bu deyil. Tut bunun qulağından. Gələn, şortu var. Değil. Aha. Bu işi eləcəyiz ki, camatın yanında gör. Ne iş tutmuşsunuz? Aileniz var, uşağınız var sizi. Fikirmişsiniz, fikrin vardı ki bugüne de düşer. Biz şoförü de özüm. He? Bugüne de düşer. Neçen defa ben değmişim ki iş. Hemeşe. Hele elin komşularda mehribem ola. Değmişim, değmemişim. Başı kaldır da. Yok, sen elemem. Ben seni görmemişim. İndiye tam indi, hele ben dünemeniz deyipler. İndiye tam elemem. Ama değmişim ki cemaatla, danışandaki borçların hemşe biz mehrib alır. Yarasız parçası. Değilsen ne demiş sen? Gelin, ne tutuk var sende? Avtomat, say. Say. Sen say. De bir patron da atma. Say. Yok lan, ne tutuk var? Ne tutuk var sende? Avtomat, maşında avtomat tutmuşsun. Maşında yok. Tut kulağı. Hatta sinde. Yaşı demiş, yapar. Tulladı gel, maşına götür tulladı. Avtomat tutmuşsun. Sonra. Granat, düzdü, mina, patron. Ne olurdu? Ne kalfoz gitsin kalfoz? Ne bırakır kalfozu? Mina bırakır. Ha? Yoksa domuz otarırsın. Ha, domuz. Sefe düşür. Sefe düş, tamam. Tamam, sefe düşür. Seni organize alır, sefe düşür. Sen hiç olmasın, bir defa bu da cemaatine. Bana değmemiş, sen kalfoz edin. Bir de şey var. Yani. Açık sanki. Geçmen de bilmemiş. Yok, pardon. Yaxşı, götürün aparın hamısını kamera olarak. Gəlin girin, bakın, gəlin böyle bir. Otak, gəl. Sen burada dur. Kamera, zakacık kamera. Gir içeri kamera. Otak, Ruki ver. Ha, kafetin sadri, elin yukarı kaldır.